Oğuzda Şaxta Baba obrazında çıxış eləyən kişi ölüb, hadisə bugün rayon ərazisində keçirilən yeni il şənliyində baş verib. Belə ki, şənlikdə Şaxta Baba obrazında çıxış eləyən rayonun Sincan kənd sakini 1949-cu il təvəllüdlü Şahin Məhəmməd oğlu İsmayılovun halı anidən pisləşib və o Oğuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Müdaxiləyə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb.